Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Vasif Talıbov İrana torpaq hədiyyə edibmiş. Bu barədə məlumatı hüquq müdafiəçisi Ələsgər Məmmədli özünün sosial şəbəkə hesabında paylaşıb. O paylaşımında qeyd edib ki, Naxçıvan Respublikasının Şəri rayonunun Ərəb Yengicə kəndi ərazisində Araz çayının yeri dəyişdirilərək Talıbovun İrana hədiyyə etdiyi 30 hektar torpağın Google Earth görüntüləri açıq şəkildə göstərir ki, 2019-cu ilədək Azərbaycanın ərazisi olan və Şarurlar tərəfindən istifadə edilən otlaq sahələri İrana keçib. Məmmədli qeyd edib ki, İran tərəfi Arazın əsas axınının yatağının üzərini doldurub, həmin əraziyə körpü salıb və Azərbaycan tərəfin otlaqlarını qazaraq yeni axıntıya yer ayırıb. Hüquq müdafiəçisi deyir ki, bu konstitusiya cinayətidir və dərhal baş prokurorluq məsələni nəzarətə götürməlidir. O bildirib ki, PEK görüntüləri araşdırılmalı və 2019-cu ildən sonraki dövrlər incələnməlidir. İnsan müdaxiləsi aydın sübut edilməli və bu ərazilər əvvəlki 2019-cu ildəki yerinə qaytarılmalıdır. Türkiyədə baş verən zəlzələdə ölənlərin sayı durmadan artır. Ən son məlumatlara görə zəlzələdə ölənlərin sayı 31.643 nəfərə çatıb. Bu arada Türkiyədə zəlzələ bölgəsinə cəlb olunan şəxsi heyət və texnikanın sayı açıqlanıb məlumata görə zəlzələnin fəsadlarının aradan qaldırılması üçün ümumilikdə ərazidə 233.320 nəfərlik şəxsi heyət çalışır. Eyni zamanda 12.322 texnika, 70 təyyarə, 24 gəmi və 319 səyyar mətbəx zəlzələnin fəsadlarının aradan qaldırılmasında köməklik göstərir. Türkiyədə zəlzələ baş vermiş ərazilərdən Azərbaycan vətəndaşlarının təxliyəsi davam etdirilir. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin verdiyi məlumata görə bugünə qədər qurum tərəfindən təşkil olunan 11 təxliyə avtobusu ilə 433 Azərbaycan vətəndaşı Bakıya çatdırılıb. Respublika Seismoloji Mərkəzindən verilən məlumata görə bugün Xəzər dənizində zəlzələ baş verib. Zəlzələ yerli vaxtla 14-19 radələrində qeyd alınıb və 3.4 bal gücündə olub. Yeraltı təkanlar 60 km dərinlikdə baş verib. Bu arada Rusiyada da 5.5 bal gücündə zəlzələ baş verib. Zəlzələ Rusiyanın Kuril adaları yaxınlığında qeyd alınıb. Rusiya Elmlər Akademiyasının verdiyi məlumata görə zəlzələ fevralın 13-də səhər saatlarında qeyd alınıb. Zəlzələnin episentri Yujno-Saxalinskidən 682 km şərqdə Simuşir adasından cənub-qərb ucunda 23 km cənubda olub. Gürcistanın keçmiş prezidenti Mixail Saakaşvilinin xəstəxanadan yeni görüntüləri yayılıb. Xəstəxananın müşahidə kamerasına düşən görüntülərdə Saakaşvili çarpayı çatmamış yıxılıb. Xatırladaq ki, Mixail Saakaşvili 2021-ci ildə həbs edilib. O, Rustavi şəhərində həbsxanada saxlanılırdı. Daha sonra onun səhhəti pisləşdiyindən 2022-ci ildə Vivamed özəl klinikasına köçürülüb. Lakin uzun müddətdir ki, klinikada müalicə almasına baxmayaraq Saakaşvilinin səhhəti yaxşılaşmaq əvəzinə günü-gündən pisləşir. İtaliyada hakim koalisiyaya daxil olan İrəli İtaliya partiyasının lideri Silvio Berlusconi İtaliya mediasına Zelenski ilə bağlı sərt açıqlamalar verib. Bu deyib ki, əgər baş nazir olsaydı, Zelenski ilə heç vaxt danışmazdı. Berlusconi bildirib ki, Zelenski ölkəsini xarabalığa çevirir, əsgərlərini və mülki əhalinin qətliamına imkan verir. O bildirib ki, iki muxtar Donbas Respublikasına hücumu dayandırmaq kifayət idi ki, bu baş verməsin. Ona görə də bu cənabın davranışına çox mənfi münasibət bəsləyirəm. O həmçinin bildirib ki, hərbi münaqişəyə son qoymaq üçün ABŞ Kiyevə atəşkəs müqabilində ölkəni bərpa etmək üçün çox milyard dollarlıq plan təklif etməlidir. Sülhə nail olmaq üçün ABŞ prezidenti Joe Biden Ukrayna prezidentinə deməlidir ki, müharibənin sonunda Ukraynanı bərpa etmək üçün Marshall planı onun sərəncamında olacaq. Keçmiş nazir deyib ki, plan bir şərtlə 6, 7, 8, 9 milyard dollara çata bilər. Bu, Ukrayna tərəfində ateşkəs həmçinin ABŞ-dan maliyyə və silah tədarükünün dayandırılmasını nəzərdə tutur. Ancaq Zelenski ateşkəsə nail olmağa inandıra bilər.
ABŞ ordusu UFO vurub. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Pentagon yad planetlilərin gəmisinin vurulmasını təsdiq edib. Uçan naməlum cismin vurulması xəbərinə isə Tesla və SpaceX-in qurucusu Elon Musk'dan qəribə reaksiya gəlib. Belə ki, milyarder özünün Twitter hesabında paylaşım edərək bu sözlər yazıb. Narahat olmayın, mənim bir neçə yad planetli dostum gəlib. Ermənistanın baş prokurorluğundan verilən məlumata görə Ermənistanın keçmiş müdafiə naziri, Hayistan fraksiyasının rəhbəri Seyran Ohanyana qarşı cinayət işi açılıb. Prokurorluqdan bildirilib ki, Ohanyan bir neçə epizodda xüsusilə külli miqdarda mənimsəmədə, habelə vəzifə səlahiyyətlərindən sui-istifadə etmədə ittiham olunur. Qeyd edək ki, baş prokuror Anna Vartapetyanın vəsadəti əsasında parlamentin Hayistan fraksiyasının təmsilçiləri Seyran Ohanyan və Armen Çarçanyanı deputat toxunulmazlığından məhrum edib. Rusiya Moldovada dövlət çevrilişi etməyi planlaşdırır. Bu iddia ilə Moldova prezidenti Maya Sandu ölkənin təhlükəsizliyinə dair mətbuat konferansında çıxışı zamanı bildirib. O deyib ki, Rusiya Moldovada müxalifətin etiraz aksiyalarının köməyi ilə və hərbi təlim keçmiş şəxslərin, həbilə Rusiya və Belarusiya vətəndaşlarının iştirakı ilə dövlət çevrilişini etməyi planlaşdırır. Prezident bildirib ki, Ruslar artıq buna keçən ilin payızında cəhd ediblər. Lakin Moldova hakimiyyətinin operativ müdaxiləsi sayəsində onlar uğursuz alınıb. Və sonda fevralın 14-dünə gözlənilən havaqda məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi səhər cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin bəzi dağlıq ərazilərdə yağıntılı olacaq, qar yağacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 6-10 dərəcə isti. Dağlarda gecə 10-15, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.